Süd vəzi xərçəngi ilə xəstəlikdir ki, bu insanı birdən-birə tutur, yaxalayır. Xəstənin həkimə müraciət eləməklə tam diaqnozun qoyulması arasındakı vaxt təxminən əgər xəstəyə mastektomiya əməliyyatı icra olunubsa, kimyoterapiyanın davam eləmək müddəti asılıdır sizin hansı kurs kimyoterapiya almağınızdan. Salam dəyərli izləyicilərimiz, sizinlə mənim mamoloq cərrah Günay Əhmədova. Bugün sizinlə süd vəzi xərçəngi ilə bağlı müalicəmizin neçə müddət davam etdiyi barəsində söhbət edəcəyik. Yəni, süd vəzi xərçəngi ilə xəstəlikdir ki, bu insanı birdən-birə tutur, yaxalayır və ola bilər ki, sizin həyatda planlarınız çoxdur, getməli yerləriniz var, sizin gündəliyiniz doludur, hər hansı bir işləri həyata keçirməlisiniz və bu anda müayinələr nəticəsində xanımda süd vəzi xərçəngi aşkar olunur. Və təbii ki, xəstəliyin müalicəsi, xəstəlik hər şeydən öndə gəlir, sağlamlıq əsas vacib şərtdir. Ona görə siz bəzi işlərinizi kənara qoyub, məhz öz xərçəng xəstəliyinin mübarizəsinə həsr eləməlisiniz və bu xəstəlikdən qalib çıxmalısınız. İndi gəlin, biz təxminən bu müalicələrin nə qədər vaxt davam edəcəyi barəsində müzakirə eləyək. Əgər, təbii ki, siz əgər həkimə vaxtında birinci, ikinci mərhələdə müraciət eləmişsinizsə, bu müddət daha qısa vaxt çəkəcək. Yox, əgər sizdə üçüncü və çox təəssüf ki, dördüncü mərhələdirsə, onda isə bu müalicələrin vaxtı biraz daha uzanacaq. Süd vəzi xərçənginin diaqnoz mərhələsi özü təxminən 2-3 həftə davam edir. Çünki xəstənin müayinələri, ultrasəs müayinəsi, mamografiya, qan dəyərləri, rengin və s. edərkən və burada bir petkata da əlavə olunandan sonra mütləqdir ki, biopsiya, turqat biopsiyası icra olunsun. Və turqat biopsiyanın müayinəsi 2 etaplıdır. Birinci mərhələdə patomorfoloji, ikinci mərhələdə immunohistokimiyəvi cavablar alınır. Bu müddət təxminən elə 2 həftə çəkir. Yəni, xəstənin həkimə müraciət eləməklə tam diaqnozun qoyulması arasındakı vaxt təxminən 2-3 həftə aparır. Yəni, bu müddət ərzində siz biraz səbirli olmalısınız. Çünki diaqnoz dəqiq qoyulmalıdır. Nə qədər doğru diaqnoz qoyulsa, sizin müalicəniz bir o qədər effektli aparılacaq. Yəni, tələsməyin, səliqə ilə, səbirlə bu müayinələrin yekunlaşmasını gözləyin. Ondan sonra, əgər biz cərrahi əməliyyatı aparırıqsa, o zaman hər əməliyyat növünə uyğun olaraq təxmini vaxt gedir. Məsələn, lampektomiya əməliyyatı, yəni süd vəzini saxlamaqla sadəcə tumor kütləsinin çıxarılması və regional nahiyələrin, limfa düymələrinin, sensinin biopsiyası əgər əməliyyatı olunubsa, təxminən 1-2 həftə ərzində siz tam bu dövrü yekunlaşdıra bilərsiniz. Əgər xəstəyə mastektomiya əməliyyatı icra olunubsa, əməliyyat olunmağı ilə xəstənin tam özünə gəlməsi, reabilitasiyası arasında vaxt təxminən 2-3 həftə, 1-3 həftə çəkər. Yəni, 1-3 həftə ərzində siz aşırı bir hər hansı getməyi, hər hansı bir səfərləri falan planlaşdırmamalısınız. Sadəcə vaxt aşırı yoxlanışlara gəlməlisiniz. Çünki əməliyyatdan sonra həmin o yara nahiyəsində limfostaz və limfarey olur, onun bədəndən qovulması, təmizlənməsi və s. təxminən 3 həftə sizdə vaxt aparar. Yox, əgər rekonstruktiv plastika əməliyyatı olunubsa, yəni süd vəzi yenidən şəkilləndirilibsə və yaxud da ki, implant və s. qoyulubsa, bu da aparılan əməliyyatın vaxtına, yəni həcminə uyğun olaraq təxminən 2-4 həftə də bu vaxt aparar. Yəni bu əməliyyatın sağalması, əməliyyatdan sonraki sağalma dövründən söhbət gedir. Əgər kimyoterapiyalara baxsaq, təbii ki, bu kimyoterapiyanın davam eləmək müddəti asılıdır sizin hansı kurs kimyoterapiya almağınızdan. Əgər xəstə erkən mərhələdə müraciət edibsə və AC sxemi ilə kimyoterapiya alırsa və 4 kurs alırsa, yəni bunu belə hesablayın da, yəni hər 21 gündən bir xəstə kimyoterapiya alırsa və 4 kurs alırsa, bu təxminən 84 gün qədər bir vaxt aparar, 3 aya qədər bu vaxt aparar. Yox, əgər daha agresiv variantdırsa və bu AC sxemindən sonra bir də paklitaksel sxemi, yəni sxemə qoşulursa, dosataksel, paklitaksel və s. kimi dərmanlar əlavə olunacaqsa sxemə, bunlar da ola bilər ki, sizə həftədə bir dəfə verilsin, ola bilər ki, 2 həftədən bir, ola da bilər ki, 3 həftədən bir olan, yəni sxemlər şəklində təyin olunsun. Bu da bir 4 həftə, 4 kurs olsa, yəni üstünə də, yəni 184 gündə buna əlavə olunacaq demək ki. Yəni, təxminən kimyoterapiyalar, təxminən 4-5 ay kimyoterapiya almaq vaxt apara bilər.
Əgər pasiyentə həm də şua terapiyası tövsiyə olunursa, şua terapiyası təxminən 33 gün, yəni həftədə 5 günlük seanslarla aparılsa, təxminən bir 30-33 gündə şua terapiyası vaxt apara bilər. Yəni, qısacası, yəni, xəstənin həkimə müraciət etdiyindən tam sağalmasına qədər dövr təxminən 1 ilə yaxın vaxt apara bilər. Amma əsas odur ki, bu vaxt getmənin sonucunda, nəticəsində xəstə tam olaraq sağalsın, sonucu sağalma ilə nəticələnsin, dəyərli izləyicilərimiz. Siz bu müddətdən özünüzün əhval ruhiyyəsini aşağı salmamalısınız və inanın ki, mütləqdir ki, bu vaxt bir vaxt sona çatacaq və bu müalicə prosesi bitəcək və siz yenə də sağlam həyatınıza, öz əvvəlki, yəni xərçəng xəstəliyindən qabaqki həyatınıza ondan da sağlam, ondan da daha yəni sakitçiliklə, daha yəni artıq puxtələşmiş şəkildə çıxa biləcəksiniz. Özünüzü qorxutmayın, bu müddət sizi qorxutmasın. İnşallah ki, sağlamdan sonra hər şey əvvəlki qaydasında daha da yaxşı bərpa olunacaq. Bu qədər dəyərli izləyicilərimiz, hər birinizə sağlamlıq arzulayıram. Bizim Mamolo kanalımızı da izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.